Artıq bir aya yaxındır ki, Bakı-Quba avtomobil yolunun əsaslı təmirinə başlanılıb. Demək olar ki, yolun bir zolağı yenidən inşa edilir. Bu səbəbdən nəqliyyat vasitələri magistralın bir zolağı ilə hərəkət etməyə məcbur olur. Ani diqqətsizlik yolda qəzaları qaçılmaz edir. Təmir başlanılan qəzaların sayı da artıb. Bu müddət ərzində 10-a yaxın şəxs qəzaların qurbanı olub. Bəs qəzalar hansı şəraitdə baş verir və qarşısı necə alına bilər? Əməkdaşımız Cəfər Talıbın reportajını izləyək. Bakı-Quba Rusiya Federasiyası Dövlət Sərhədi avtomobil yolunun 98-ci kilometrliyi magistralın Siyezən rayonu ərazisindən keçən hissəsidir. Yolun paytaxt istiqaməti təmirlə əlaqədar bağlıdır. Digər istiqamətdə, digər zolaqda nəqliyyat vasitələri intensiv olaraq hərəkət edirlər. Burada ötmə əməliyyatı etmək çox təhlükəlidir. Bakı-Quba yolu sürücülərin qorxulu kabusuna çevrilib. Təmirlə əlaqədar olaraq yolun gah bir tərəfli, gah da iki tərəfli olması ağır qəzaların baş verməsi ilə nəticələnir. Ötən həftə baş verən qəza zamanı iki tələbə həyatını itirdi. 4 nəfər isə ağır xəsarətlər aldı. İstirahət mövsümü ilə əlaqədar yolda intensivlik artdığından sürücülərin işi də çətinləşib. Hava istidir. Gediş-gəliş olduğu da çətinləşib. Yük maşınları çoxdur. Sürət həddi aşağı olduğu üçün məcbur olursan ötmə əməliyyatı eləməyə. O da ki belə qəza vəziyyəti yaranır. Hamı istirahətə gedir, yay vaxtıdır, yay sezonudur. Maşınların sıxlığı bir yandan, bu böyük maşınlardakı bir yandan. Gediş-gəliş vəbşə ağırdır, həqiqətən ağırdır. Təmkinlə, ehtiyatla maşın sürmək lazımdır. Çünki remont başlayandan neçə dəfə qəzalar olub, ölümlə nəticələnən qəzalar olub. Ötmə zamanı olur, bəli, sürücülərin tələsəndə sürücülər. Yol hərəkəti üzrə ekspert Ərşad Hüseynov bildirir ki, təmir işləri başlandığı vaxtdan digər hərəkət zolağında ötmə əməliyyatı qadağan edilib və bunu bildirən nişanlar da quraşdırılıb. Lakin sürücülər bu nişanların tələblərinə əməl etmirlər. Nəticədə ağır qəzalar qaçılmaz olur. Orada müvəqqəti nişanlarla, nişanlanma xəttləri ilə tətbiq olunub ki, ötmək olmaz. Sürət limiti tətbiq olunub. Sürət limiti də müxtəlif cür tətbiq. Elə yer var ki, 60 km saatdir. Bilavasitə o təhlükəli yerlərdə 30 km saat var, 50 km saat var və s. Sürücülər bax, bütün bunların hamısına diqqət eləməlidir. Və bu işləri görənlər o nişanları, o xətləri elə tətbiq eləməlidirlər ki, sürücü hər zaman onları görsün. Qəzalara əsas səbəb kimi göstərilən yük maşınlarına gəlincə ekspert hesab edir ki, bu sürücülər çalışmalıdırlar ki, hərəkətin pik vaxtlarında yola çıxmasınlar. Çünki bu zaman həm özləri üçün çətinlik yaranır, həm də digər nəqliyyat axınına ciddi şəkildə maneə törədirlər. Qeyd edək ki, təmir işlərinin ilin sonuna qədər yekunlaşması nəzərdə tutulur. Sürücülər bu müddət ərzində daha səbirli olmalı və 20-25 dəqiqə tez çatmaq üçün özlərinin və sərnişinlərin həyatını təhlükəyə atmamalıdırlar. Cəfər Talıb, Səadət Ayazqızı, Sərxan Mirzəyev, Mahmud Rövşənoğlu, ATV Xəbər, Siyəzən.